Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə, Qaysid Beynəlxalq Dinlərarası və Mədəniyyətlər Arası Dialog Mərkəzinin Tərəflər Şurası və Direktorlar Şurasının videokonferans formatında keçirilən birgə sessiyasında iştirak edib. Şanti Aşram Təşkilatının direktoru Dr. Kezevino Aramın sədirliyi ilə keçirilən sessiyada Şeyxülislam Allahşükür Paşazadə ilə bərabər Direktorlar Şurasında təmsil olunan Ekumenik Patriarxın Kadıköy Metropoliti Emanuel, Vatikanın Dinlərarası Dialog üzrə Pontifik Şurasının sədri Kardinal Miguel Ayuso, Livan Milli Xristiyan Müsəlman Diyalog Komitəsinin baş katibi Dr. Məhəmməd Samak və digərləri iştirak edib. Tədbirdə çıxış edən Şeyxülislam Allahşükür Paşazadə son günlər Hindistanda pandemiyadan çoxlu sayılı ölüm halları ilə bağlı başsağlığı verib. Gündəlikdə duran, müzakirə olunan məsələlər barədə öz fikirlərini və tövsiyələrini onlayn sesiya iştirakçılarının diqqətinə çatdıran Qafqaz Müsəlmanları İdarəsi sədri Allahşükür Paşazadə, Qaysidin nəzrində müxtəlif regionları təmsil edən Dini Liderlər Şurasını təsis etmək təşəbbüsü ilə çıxış edib. Dinlər və sivilizasiyalar arası dialoq mərkəzi burada Azərbaycanda yerləşib, Avropada, Asiyada ve Rusya'da biz o konferanslar, dinler arasında diyalog konferansları keçiririk. Bugün ise online vasıtasıyla bunlardan istifade ederiz. Aynı 27'sinde İSESCO, İslam Alami Ligası, Marrakeş Mehmediye Ligası tarafından keçirilir. Peygamber Suresinde Geleceğe Doğru Bakış adlı nüfuslu beynelxalq forumda iştirak edildi. Fakhri Qonaqlar kısmında Şahzada Charles, Yardanya Emiri Hasan, Pakistan Başnaziri İmran Khan, Nigeria Prezidenti Muhammed Bukhari, BMT Sivilizasyonu Aliyansı Yüksek Nümayəndəsi Miguel Angel, Maratonis kimi səviyyəli adamlar iştirak edirdi. Ve orada benim de çıkışım oldu. Elbette ki, biz bu çıkışlarla gördüğümüz işleri biz dünya cəmiyyətinə çatdırmaq lazımdır. Ve ben büyük kıymet veririm bu program işleyen adamlar, programı düzelten adamlar, onlar çok büyük zahmet çekirler. Dünyanın en nüfuzlu beynəlxalq hökumətlərarası təşkilatlarına olan Qaysidin 9 nəfərli direktorlar şurasında yer alan müsəlman dini lider Şeyxülislam Allahşükür Paşazadə pandemiya şəraitinə baxmayaraq Qaysid təşkilatının proqram üzrə layihə və təşəbbüslərinin həyata keçirilməsi yönündə səylərin davam etdirildiyini rəğbətlə vurğulayıb və Azərbaycanda bu istiqamətdə görülən işlərdən bəhs edib.